Hamıya salam, mən Gülyəm Yaxra, sevimli dad kanalıma xoş gəlmişsiniz. Bugün mən mətbəximdə qış üçün armud mürəbbəsi hazırlayıram. Bu mürəbbəni mən bu qaydada hər il edirəm. Çox asan və tez başa gələn üsuldur. Bunun üçün mən burada götürmüşəm 3 kilogram armud və qabığını da soysaq, bəlkə də 2 kilo qalar. 1 kilo yarım şəkər tozu, biraz da su bizə lazım olacaq şərbət üçün. Mən ilk növbə armudun qabıqlarını soyuram. Soyduqdan sonra suyun içərisində saxlayın ki, armudlar tez qaralan olur, qaralmasınlar. Və sonra da bu gördüyünüz şəkildə dilimlərə ayırıram. Yəni mən çox qalın xoşlamıram. Belə nazik-nazik doğrayıram. Həm mürəbbənin görünüşü də gözəl olur. Siz də yoxlayın, peşman olmarsınız. Qabığını da soydum, armudun çərdəklərini də çıxartdım. Çəkdim, tərəzidə 2 kilo armud alındı. 3 kilodan, yəni 1 kilosu çərdəyə və qabığa çıxdı. Və gördünüz bu şəkildə. İndi isə şərbəti hazırlayırıq. Şəkər tozunu qazana əlavə edirik. Və bir az da su əlavə edirik. Yaxşı-yaxşı qarışdırırıq. Əgər suyu azdırsa, bir az da əlavə edin. Reseptin düzgün qaydasını videomun açıqlama hissəsində yazacağım. Və şərbət hazır olana qədər armudu suyun içərisində saxlayın ki, qaralmasın. Şərbəti qazın üzərinə qoyuruq və qaynadırıq. Qızıl rəngdə olanda artıq şərbətimiz hazırdır. Mən armudun suyunu süzdüm. İndi isə qaynatdığımız şərbəti armudun üzərinə əlavə edirik. Qaynar-qaynar. Və kənarda saxlayaraq ki, şərbət soğusun. Artıq şərbətimiz soğudu. Mürəbbəni qazın üzərinə qoydum. İndi qaynara düşəndən sayırıq, 30 dəqiqə qaynadırıq. Özü də bilirsiniz, bu mürəbbədə kəf olmur. Və 30 dəqiqə keçəndən sonra mürəbbəni kənarda soyduruq. Artıq soğudu, qazın üzərinə qoyub yenidən 10 dəqiqə qaynadırıq. Bu qaydada 2 dəfə mürəbbəmizi soyuduruq. Mən artıq ikinci kərədəki qazın üzərinə qoyuram. Son 20 dəqiqə qaynatdıqdan sonra artıq mürəbbəmiz hazırdır. İndi bu hələ ki qaynardı, onun üçün də duru deyil, durudur. Amma soyduqda qatılaşacaq. Artıq bizim qış üçün çox ləzzətli armud mürəbbəmiz də hazırdır. Baxın, görünüşü belədir. Özü də xrustəşidir. Yəni, rəngi. Qaynar-qaynar mən mürəbbələri bankalara yığıram. Onda ağzı yaxşı bağlanır, həm də ki, yaxşı qalır. Baxın, görünüşünü də göstərirəm. Yəni, əzilməyiblər, dəndən dururlar və şəffaf rəngdədir. Bugünlük bu qədər. Əgər resepti bəyəndinizsə, kanalıma abunə olun. Sağ olun, sağlıqla qalın.